o kəslər ki, Allahla əhd bağladıqdan sonra onu pozur. Allahın birləşdirilməsini buyurduğu şeyləri parçalayır və yer üzündə fitnə fəsad törədirlər, məhz belələri dünyada və ahirətdə ziyana uğrayanlardır. Qur'an-ı Kerim, Bəqərə Suresi 27-ci ayə. Salam, xoş gördük siz əziz tamaşaçılar. Haqqın dərgahı verilişinin bugünkü mövzusu dini və ictimai problem olaraq fitnədir. Ümumiyyətlə fitnə, fitnəkarlıq, fitnə fəsad törətmək Qur'an-ı Kerimdə ən pis əməllərdən hesab edilmişdir. Peyğəmbərimiz də mütəmadi olaraq öz səhabələrinə fitnə törətməyin qadağan olunduğunu, fitnə dövrlərində insanlarla necə rəftar etməli olduqlarına dair tövsiyələrini vermişdir. Bugün bu mövzuları Azərbaycan İlahiyyatı Üstünün müəllimi, fəlsəfə üzrə fəlsəfə doktoru Əhməd Niyazovla müzakirə edəcək. Əhməd müəllim, xoş gördük. Xoş gördük. Əhməd müəllim, fitnə fəsad törətmək Qur'an-ı Kerim bir çox ayəsində öz əksini tapıb. Yəni, yer üzündə fitnə fəsad törətməyin deyə insanlara müraciət edildiyini Allah tərəfindən vurğulanıb və həmçinin Peyğəmbərimizin hədislərində də bu öz əksini tapıbdır. İstərdim ilk öncə fitnə deyəndə biz nəyi başa düşürük? Fitnənin mahiyyəti nədir? Bundan başlayaq. Allaha həmd olsun, Rəsuluna, əshabına, alinə və əhl-i beytinə salam olsun. Fitnə sözünün bir ümumi mənası, bir də xüsusi mənası var. Hal-hazırda dilimizdə ən çox bu sözü anarxiya, xaos, qarışıqlıq mənasında bu ümumi mənasını istifadə edirik. Ancaq dildə bunun xüsusi formalarına da rast gəlirik. Məsələn, Qur'an-ı Kerimdə fitnə sözü 15 yerdə keçir və hər şeydən əvvəl təfriqə, ixtişaş, ikiyüzlülük, günah, küfür, şirk, yalan kimi eyni zamanda daha çox imtihan mənalarında da istifadə edilir. Fitnə sözü özü kəlbə mənası olaraq bir ümumi mənaya dəlalət edən bir anarxiyanı da ifadə edərək ictimai bir zəmində ictimaiyyətin qarışıqlığı halını ifadə etməsi onun kəlmə mənasında gizlidir. Kəlmə mənasını biz baxdığımız zaman qızılın saflaşmaq üçün onun formadan formaya, mərhələdən mərhələyə keçərkən onun bu müddət ərzində məruz qaldığı təsirləri də fitnə deyilmişdir. İctimai mənada biz demək toplumun anarxiya ilə üzbəüz qaldığı vəziyyətdə toplum bir növ imtahandan keçir. Fitnə sözü eyni zamanda qətil və yaxud da ki, qətliəm mənalarında da istifadə edilmişdir. Hətta bəzən onun ziddi olaraq da istifadə olunur. Əl fitnə təşəddü minəl qatil. Bəli, bu ayə demək fitnə qətildən, insan öldürməkdən daha betərdir mənasında da işlədilmiş. Bunun Qur'an-ı Kerimdəki bu ayənin mənası həm insan öldürməkdən daha betərdir fitnə deyilmişdir. Eyni zamanda qətliamdan daha betərdir. Yəni bir toplumu öldürməkdən daha betərdir mənasında Qur'an-ı Kerimdə bu keçən ayə iki mənada demək təfsir edilmişdir. Birinci mənada insan öldürməkdən daha betərdir mənasında. Çünki fitnə bütün toplumu məhv etmək, onu gücdən salmaq, onu zəiflətmək istiqamətində bir mənfi bir hal olduğuna görə bu toplumun fərdi əlbəttə ki, insandır. İnsandan başlayan bir ünsürdür. Bu baxımdan məhv olmuş toplumda əlbəttə ki, insanların yaşaması qeyri-mümkündür. Buna görə də insanın ölümündən daha betər bir haldır deyilir. İkinci mənası da əlbəttə ki, toplumun qətliamı fitnə hesab edilmişdir. Ümumilikdə fitnə deyəndə biz qeyd etdiyiniz kimi anarxiyanı nəzərdə tuturuq. Bəli.
Yəni cəmiyyətdəki xaosu nəzərdə tuturuq. Cəmiyyət içərisində xaosun yaranması nəzərdə tuturuq. Və bu baxımdan belə bir xaosun yaranması İslamda qəbul edilməz sayılmışdır. Biz Qurani Kərimə diqqət yetirdikdə orada kainatın Allah tərəfindən bir nizam üzrə yaradıldığını gördük. Yəni kainatda xaosa yer yoxdur. Kainatda kosmos hakimdir. Yəni nizam hakimdir. Bir növ kainatda anarxiya yoxdur. Kainatın özündə bir nizam var. Necə ki kainat nizam üzrə yaradılmışdır. Necə ki dünyadakı varlıqlar bir nizam üzrə yaradılmışdır. Eyni zamanda Allah bizdən cəmiyyətdə də nizamı qorumağımızı istəyibdir. Yəni cəmiyyət həyatında da xaosa deyil, kosmosa önəm verməli olduğumuzu bizə bildiribdir. Bu baxımdan cəmiyyət üçün xaos, yəni fitnə qəbul edilməz hesab edilmişdir. Və Peyğəmbərimizin hədislərində də fitnəyə bu qədər vurğulanması, fitnənin zərərlərinin bu qədər vurğulanması, fəsadlarının bu qədər vurğulanması bununla əlaqəlidir. İstərdim bununla başlayaq. Bəli. Ya daha doğrusu fitnənin ictimai zərərləri nədir? Bu mövzuda davam edək. Kainatda mikro aləmdən makro aləmə qədər bir nizam hakimdir. Allah da həmişə toplumun da nizamını murad etmişdir. Çünki nizamsız toplumlar həyatını davam etdirməsi mümkün deyil. Hətta bir hədis-i şərifdə Rasulullah aleyhissalatu vesselam ki deyir, başınıza qara dərli biri keçsə belə onun nizamına tabi olun hədisi deməz, nizamsız bir toplumun arzu edilməz olduğunu ifadə edir. Anarxiya elə bir şeydir ki, fitnə elə bir şey üzərinə quruludur ki, bunun toplumda əgər bu anarxiya hakim olarsa, qazananı anarxiyanın özüdür. Toplumun heç bir tərəfi qazanan deyil. Anarxiyanı çıxaranın özüdür. Əlbəttə, anarxiyanı çıxaranın özüdür qazanan. İnsanların eləsi var ki, onun dünya həyatı haqqında sözləri sənin xoşuna gələr. O qəlbində olana da Allahı şahid göstərər. Halbuki, o düşmənlərin ən qəddarıdır. O şəxs səndən ayrılan kimi yer üzündə fitnə fəsad törətməyə, əkini və nəsli məhv etməyə çalışar. Halbuki, Allah fitnə fəsadı sevməz. Qurani Kərim, Bəqərə Suresi 204-205-ci ayələr. Əhməd müəllim, mən əslində fitnənin necə böyük bir bəla olduğunu şəxsən öz həyatımdan nümunə verərək bildirmək istərdim. Mən Azərbaycandan kənara çıxıb bu fitnənin, anarxiyanın bol olduğu ölkələrə getdikdə gördüm. Bəli. Yəni, bugün İslam şərqində müəyyən ölkələrdə biz fitnənin baş alıb getdiyini görürük. Və bu ölkələrdən birinə mən səfər etmişdim bir konferans səbəbiylə. Həqiqətən də biz o ölkənin paytaxtına getdikdə mən xaosun nə olduğunu, fitnənin, anarxiyanın nələrə yol aça biləcəyini gördük. İnsanlar küçədə rahatlıqla gəzə bilmir. Bəli. Ailəsindən işinə gedəndə ailəsilə halallaşaraq işinə gedir. Bunu birbaşa özləri qeyd etmişdilər. Və paytaxt şəhəri idi biz getdiyimiz şəhər. O şəhərdə gəzməyə fürsətimiz olmadı. Çünki dedilər ki, hər an bir partlayış ola bilər, hər an nəsə bu fitnə çıxaran qrupların bir fəaliyyətinin şahidi ola bilərsiniz. Və bundan sonra biz sabitliyin, fitnənin deyil, xaosun deyil, kosmosun, nizamın nə qədər önəmli olduğunu cəmiyyətdə başa düşdük. Və bu baxımdan mən elə gəlir ki, biz bir cəmiyyət olaraq şükr eləməliyik ki, bizim cəmiyyətimizdə xaos hökmran deyil, bizim cəmiyyətimizdə nizam, kosmos hökmrandır. Amma çox təəssüf ki, bunu bir dünyanın hər tərəfi üçün biz qeyd eləyə bilmirik. Bugün artıq biz sosial şəbəkələrdən, televiziyalardan öyrənirik ki, İslam dünyasının bir çox bölgələrində bu fitnə alovu artıq cəmiyyəti bürüyübdür. Və burada bir sual ortaya çıxır, Əhməd müəllim. Sual da bundan ibarətdir ki, fitnə zamanı dinimizə görə insanlar nə etməlidir?
Çünkü anarxiya zamanı insanlar nə edəcəklərini belə düşünə bilmirlər. Yəni onlar üçün bir təlimat lazımdır. Və dinimizin bu təlimatı nədən ibarətdir? Anarxiya zamanı, fitnə zamanı insanlar nə etməlidir? Biz öyünərək deyirik ki, İslam hər şəraitdə insanı yaşadan bir dindir. Bu baxımdan da İslam hər şeydən əvvəl fitnəyə açılacaq qapıları bağlamasını mömindən tələb edir. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, fitnə zamanı oturan yürüyəndən, o fitnəyə qoşulmaq üçün yürüyəndən daha xeyirlidir. Fitnə zamanı ibadətinə çəkilib o fitnəyə qoşulmayan mənə hicrət etmiş kimidir, deyilir. Və İslamın əsasları, prinsipləri də elə qurulmuşdur ki, müsəlman o dinin saflığı içərisində özünü inkişaf etdirmiş olarsa, qətiyyən fitnəyə qapı heç bir zaman açmaz. Hər şeydən əvvəl belə ifadə edim. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, məthəlül mümini kəməthəlin nəxləti, mümin bal arısı kimidir. Əlbəttə onun necə təmiz yediyindən, dünyanın ən ləzzətli şey verdiyindən misal vererek, mümin də belə olmalıdır. Təmiz şeyləri götürüb, təmiz şeylərlə nümunə olmalıdır dedikdən sonra, İzə vəqaət fil husni, ləm tukthirhu, əgər çiçəyin sınmış budağına belə qonsa onu qırmaz, mümin belə bir insandır, idrak sahibidir. Bu baxımdan da müminin fitnə zamanında onun xüsusi bir vəzifəsi vardır toplumda. Çünki Allah insanı toplum inşası üçün göndərmişdir. Bu toplum inşasında müminin vəzifələrindən biri də hansı şəraitdə olursa olsun, o fitnəyə qapı açmama vəzifəsidir. Hətta Qur'an-ı Kerimdə فَجْتَنِبُوا مِنَ الزَّنِّ Zəndən çox çəkinin, zəndən çox, zənn etməkdən çox gərinin, çox qorunun. اِنْ جَاءَكُمْ فَاسِقٌ بِنَبَئٍ فَتَبَيَّنُوا Əgər sizə bir fasik, bir xəbər gətirərsə, o xəbərin altında yatanı bilmədən onu heç kəsə deməyin, paylaşmayın. Hətta Rasulullah sallallahu aleyhi ve sellemin bir insanın hər eşitdiyi sözü başqalarına yayması, deməsi ona günah olarak kafidir, deyir Rasulullah sallallahu aleyhi ve sellem. Kehf suresində eyni zaman وَلَا تَقْفُ مَا لَيْسَ لَكَ بِهِ عِلْمٍ Hakkında məlumatın olmadığı şeyin arxasınca düşmə. اِنَّ الْبَسَرَ وَالْفُعَادَ كُلُّ اُلَٰئِكَ عَنْهُ مَسْعُولَ Bütün gözün, dilin, qəlbin hər biri o söylədiklərindən məsuldur. Ona görə də müsəlman söylədiklərinin fərqində olaraq söyləməli, bunun bir demək təfriqəyə səbəb olub-olmayacağını düşünməli və yaxud da ki, hal, hərəkət davranışlarından da insan ki, Allah qatında məsuldur, bütün hal, hərəkət davranışlarının da fitnəyə qapı açıb açmayacağını götür-qoy etdikdən sonra dərrakəli bir şəkildə sözünə və davranışlarına davam etməlidir. Bunu çox doğru qeyd elədiniz. Təfriqiyə sözünün və əməlinin təfriqiyə yol açıb açmayacağı üzərində düşünmək. Əhməd müəllim, bəzən insanlar bunu düşünə bilmirlər. Yəni, bilməyərəkdən fitnəyə səbəb olurlar. Fitnənin başlanğıcı da təfriqədən başlayır. Görürsünüz ki, müsəlmanlar arasında, ümumiyyətlə insanlar arasında, cəmiyyətin müxtəlif təbəqələr arasında təfriqiyə yol açacaq, fitnəyə yol açacaq sözlər deyirlər və əməllər işlədilər. Biz dini sahəyə bunu gətirək. Məsələn, mən sosial şəbəkələrdə dinlə əlaqəli fikir bildirən insanların, ki bunların bir çoxu səmimidirlər öz hərəkətlərində, amma fitniyə, təfriqəyə yol açdıqlarını şahid olurum. Bəli. Nədir bu fitniyə, təfriqəyə yol açan məsələlər? Fitnə dövrünün, zamanının əsas xüsusiyyətidir ki, hər kəs özünü haqlı görür. Əlbəttə, yalan çoxalır və o özünü haqlı görənlər hansı mövqeydən çıxış edirsə etsin, o öz haqlılığını iddia edir. Ancaq tərəzidə özünün hansı mövqeydə olduğunu, bu mövqeyinin nələrə, hansı nəticələrə gətirib çıxacağını ölçmür. Sırf buna diqqət çəkir ayə, Quran ayəsi, وَمِنَ النَّاسِ تُعْجِبُكَ قَوْلُهُمْ İnsanlar vardır ki, onların söylədikləri, dedikləri sənin xoşuna gələr.
ve yuşhidullah ala ma fi kalbihi. Ve o danışarken de öz danıştığını Allah'ı ve peygamberi de şahit tutarak danışar. Ve huve eleddül hisam. Halbuki o fitneye sebep olduğu için Allah'ın, peygamberin numunelerinden danışarak fitneye sebep olduğunu görebilmir. Hemin esnada insan öz danışığının toplumda nelere sebep olacağını düşünerek idrakli danışması müminin esastır. Biz başta hadisi şerifte dedik ki وَاِذَا وَقَعَتْ فِي الْغُسْنِ لَمْ تُكْثِرْهُ. Sınmış bir budağa konsa bile, sınık bir könülle karşılaşsa bile onu tamir edendir mümin. Tefrikeye, ihtişaşa, küskünlüğe, ayrımcılığa yol vermeyendir mümin. Ona göre mümin hemşe götürgoy ederek yaşayan, danışan, hal, hareket, davranışlarını ifa eden bir nefer olmalıdır. Yeryüzü düzeldikten sonra orada fesat üretmeyin. Ona Allah'a hem korku hem de ümidle dua edin. Hakikaten Allah'ın merhameti yaxşılıq edənlərə çox yaxındır. Qurani Kerim, Ərəf Suresi 56. ayət. Bu baxımdan Resulullah sallallahu aleyhi ve sellemin El-mu'minul qaviyyu hayrun minel mu'mini da'ifi. Güçlü mümin zayıf müminden daha güvvetlidir. Güçlü mümin kimdir? Sözünün neticesini düşünen mümin, tefekkür eden mümin güçlü mümindir. Son olarak belə deyim ki, əfsuslar olsun ki, dünya səhnəsi, insanlık tarihi problemi insanla tanıdı. Yani problemin temelinde insan vardır. Bu insan ailede, mektepte, içtimaiyette yoğrulmalıdır. İnsan kör tabii kalmamalıdır. İslam dini de bütün prensipleri ile getirdiği esasları hemşe insanı kamilleştiren formada. Hatta Kur'an'ın cemiyete teklifi sülh teklifidir. Bu sülh teklifini doğru başa düşmeli, Kur'an'ın prensiplerini insan yaxşı kavramalı, ona göre hayatını kurmalıdır ki nizam intizam içerisinde bir toplum hayata geçirsin. Resulullah sallallahu aleyhi ve sellemin zamanında bile ondan nesibini almayanlar mescidi dirar tiktiler ve fitneye sebep oldular. Resulullah Aleyhisselam'ın vefatından sonra bile 3. halife Hazreti Osman'ın zamanından, Hazreti Ali'nin zamanından fitneye sebep olan gidişatla biz İslam tarihinde bunları gördük, onlarla tanış olduk. Ki bunları Müslüman yaxşı götürgoy etmeli, tarihini yaxşı bilmeli ve ondan ders almalıdır ki bu fitneler tekerrür etmesin, tekrar etmesin. Əhməd müəllim, çok teşekkür ederiz gəlib fikirlərinizi bizimle bölüşdüyünüz için. Aziz tamaşaçılar, Kur'an-ı Kerim fitnenin qətildən daha beter olduğunu söylüyor. Fitneden, anarxiyadan, fitne çıxaracaq, anarxiya çıxacaq sözlerden ve əməllərdən uzaq durmaq arzusuyla Allah amanında.